Mamacan. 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 Tamam. İyi, Ahmet gelirsin. Nə yaman fikrə gedibsən? Hə, böyük söz yadıma düşüb, onu ürəyimdə danışıyam onu. Nə mənə? Zəhmət çəkək nənə, dədə, gecəsinə gecə deməyək, günüzünə günüz, əlləşək bala böyüdü. Bala axırda o nənəyə, dədəyə yeyə çıxmır. Amma neçə dənə evladı olsa, dədə nənə yeyə çıxır, dədə nənə evladı yatmaz ki. Belə böyük kişi də olsa, xanım nənən də olsa, gəlin gedə, yenə nənəyə, dədəyə uşaq doğur. Uşağa, amma bir nənəni, bir dədəni, 5 dənə, 6 dənə uşaq balamsan, yeyə çıxmır, saxlamır. Gərək qızır olmayaq. Gərək dədə nənəni əldə saxlayaq, dünya mükafatı əməldir. Qocalmasınlar, qocalsalar özlərinin də başına gələcək. Onda deyəcəklər, heyf olsun ki, dədə nənəmizə xidmət eləmədik. Dədə nənə də qalmır ki, həməşə gedik. Əvvəldə qədrin bilin, əzdirin, büzdürün, baş çəkin yeməyinə, içməyinə. Elə onun duası sizin bəsizdir. O Allah sizə nicat verir, qoymaz sizi yaman gün görəsiniz. Dünyanın ərziş eləmə nədir? Mirdadel orasan, onu dilim tutmaz deyə gedəcəksən. Bir yaxçılıq qalar, bir yamanlıq. Nə yaxçıdır, yaxçılıq elə. Qoy nənə, dədə səndən razısın. Razı olmasa, valla, dünyalığın ola benavasa. Nənə dədəyə xidmət elədin, yaxçılıq elədin, axır çıxacaq qabağa. Onda deyəcəksən ki, nə yaxçılıq eləmişəm, xeyrin görüyəm. Nənəm deyir ki, bala, işləməyəsən deyəsən. Bala, suyun soğuk olsun, çörəyin isti olsun. Daha hamı ölüb gedəcək. Torpağı da sənə dua eləyər. Sən də evladından, uşağından, oğlundan, qızından, ərindən, evindən, nəvöndən yarıyasan. Deyəsən, Allah nə ayaqsız bu işləri görmüşəm, mənim də qabağıma əhlilər, balalarım əhlilər. Qurbətə mənim sözümü salmayın, ha. Bax, mən sizə deyəm, nənəyə xidmət, dədəyə xidmət eləsiz, bəhrin, xeyrin görəcəksiniz. Ay, ifadə eləyim, mən nənəni neyniyəm? Yox, yox, yox. Nənə də sənə qalmayacaq, qonaqdır, ya dədə. Qonaq üçün də qocaldı, qonaqdır da, gedəcək. İndi sən nə yaxçıdır? Ərzişimdir. Ərzişimdir, dilinə dindir.